İşğaldan azad edilən ərazilərə səfər, illərdir həsrət qaldığımız Qarabağı görmək hər bir Azərbaycanlının arzusudur. Bu müqəddəs torpaqlara gələn əslən Cənubi Azərbaycandan olan soydaşlarımız üçünsə bu iki qat sevinç deməkdir. Bugün Fransada yaşayan Təbriz əsirli hüquq müdafiəçilərinin işğaldan azad edilən Ağdam şəhərinə səfəri də elə sevinç və kədər dolu anlarla yadda qalıb. Qonaqlar Pənahəli xanın imarət kompleksini, Xurşud Banu Natavanın məzarını, Ağdam Cümə məscidini və şəhidlər xiyabanını ziyaret ediblər. Onlar səfər zamanı ermənilərin xarabalığa çevirdiyi yaşayış məntəqələrinə, minalanan ərazilərə baxış keçirib, Ağdamın baş planı ilə tanış olublar. Əslən Təbrizdən olan və mürtəci rejimin əlindən Fransaya mühacirət etməyə məcbur qalan hüquq müdafiəçisi Jalə Təbrizli, Təbrizdə atasının Qarabağ şikəstəsini necə sevgi və həsrətlə dinləməyindən söz açıb. Qeyd edək ki, Fransada yaşayan Təbriz əsirli azərbaycanlı hüquq müdafiəçiləri Ağdamdan sonra Şuşa şəhərinə və Füzuliyə səfər edəcəklər. Qarabağ şikəstələri ilə tanımışam ki, atam qulağa sardı, biz də elə ona oradan örgəşdik Qarabağın haradı, Qarabağ nədir. Çox söyünürəm, bugün buranı görürəm, bura azad olandan sonra görürəm. Qabaq görməmişdim, amma əkslərini görürəm, görürəm, qüssə elirəm. Boğazım tutulur həqiqətən ki, nədən, nə cür yer idi, indi burada necə olubdur. Amma bir arzum var, mən mütməinəm də ki, bura qabaqçı təkin, ondan da gözəl şəkildə düzələcək, evlər tikiləcək.